Görüşdə Məhəmməd Sadiq Sancrayan Pakistan İslam Respublikasının prezidenti Arif Alvi-nin salamlarını dövlətimizin başçısına çatdırdı. Dövlətimizin başçısı salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Arif Alvi-yə çatdırmağı xahiş etdi. Prezident İlham Əliyev Məhəmməd Sadiq Sancrayanın ölkəmizə səfərinə toxunaraq yüksək səviyyədə olan əlaqələrimizə dair məsəllər ətrafında fikir mübadiləsinin aparılması üçün bu səfərin yaxşı imkan yaratdığını bildirdi. Dövlətimizin başçısı Qardaş Pakistan hər zaman, xüsusilə də torpaqlarımızın işğal olunduğu illərində, 2-ci Qarabağ müharibəsi və post-müharibə dövründə ölkəmizə göstərdiyi qardaşlıq dəstəyini gücləc qiymətləndirdi. Prezident İlham Əliyev o vaxt Ermənni işğalına görə Pakistanın Ermənistanla heç bir diplomatik əlaqə qurmamasının xalqımız tərəfindən böyük rəğbətlə qarşılandığını bildirdi. Ölkəsinin keçmiş Ermənistan-Azərbaycan münasibətində Azərbaycanın haqlı və ədalətli mövqeyini daim dəstəklədiyini bildirən Məhəmməd Sadiq Sancrani Pakistan xalqının azad cəhan qələbəsini böyük sevinçlə qeyd etdiyini vurğuladı. Paxtan İslam Respublikası Senatının sədri Vətən müharibəsində qazanılan şanlı qələbə və torpaqlarımızın işğaldan azad olunması münasibəti ilə Prezident İlham Əliyevi təbrik etdi. Qonaqo qoşulmama hərəkət parlament şəbəkəsin Bakı konfransının əhəmiyyətini vurğuladı. Söhbət zamanı ölkəmizin beynəlxalq təşkilatlar çərçivəsində uğurlu əməkdaşlığı məmnunluqla qeyd edildi. Həmçinin müxtəlif istiqamətlərdə xüsusilə İqtisadi ticarət sahələrində əməkdaşlığımızın genişləndirilməsinin birbaşa hava əlaqəsinin bərpasının önəmi bildirildi.